Mədəniyyət Nazirliyinin tabeliyində fəaliyyət göstərən musiqi və incəsənət məktəblərində təhsil verənlərin sertifikatlaşdırma qaydası müəyyənləşib. Nazirlər Kabineti bununla bağlı qərar qəbul edib. Qərara əsasən dövlət uşaq musiqi, incəsənət, rəssamlıq məktəblərində və bu qəbildən olan digər dövlət təhsil müəssisələrində işləyən təhsil verənlərin sertifikatlaşdırma qaydası təsdiq edilib. Qaydaya əsasən təhsil müəssisələrində pedaqoji fəaliyyətlə məşğul olan ali və orta ixtisas təhsilindən malik təhsil verənlər peşəkarlıq səviyyələrinin və peşə yararlılıqlarının yoxlanması məqsədi ilə 5 ildən bir dəfə ödənişsiz sertifikatlaşdırmadan keçməlidirlər. Aşağıdakı təhsil verənlər sertifikatlaşdırmadan keçmirlər. Hamilə qadınlar uşağının 3 yaşına kimi sosial məzuniyyətdə olan və həmin məzuniyyət bitdikdən sonra 1 ildən az müddətdə müvafiq vəzifədə çalışan qadınlar, eləcə də uşağını tək başına böyüdən kişilər, ilk dəfə işə qəbul olunanlar 3 il müddətində, azı 3 dəfə sertifikatlaşdırmadan keçmiş şəxslər. Bunlar sertifikatlaşdırmaya cəlb olunmurlar. Bundan başqa 60 və daha yuxarı yaşlı olan şəxslərin sertifikatlaşdırmada iştirakı isə könüllüdür. Sertifikatlaşdırma Mədəniyyət Nazirliyi tərəfindən təşkil ediləcək. Sertifikatlaşdırma təhsil verənlərin tədris apardığı dildə keçiriləcək. Təhsil verənlərə ümumilikdə 60 sual təqdim ediləcək. Test mərhələsi kompüterdə elektron qaydada həyata keçiriləcək. Proqram təminatı hər bir təhsil verənlə fərdi test variantı təqdim edəcək. Sertifikatlaşdırmanın test mərhələsində 120 dəqiqə vaxt ayrılacaq. Bu zaman fasilə verilməyəcək. Test mərhələsində hər bir suala düzgün cavab 1 balla qiymətləndirilir. Səhv cavablar və ya sualın cavabsız qoyulması 0 bala bərabər tutulur və düzgün cavablara təsir etmir. Sertifikatlaşdırmanın test mərhələsinin nəticələri üzrə balların hesablanması avtomatlaşdırılmış rejimdə proqram təminatı vasitəsilə həyata keçirilir və təhsil verənin nəticələri test mərhələsi başa çatdıqdan dərhal sonra ona elan edilir. Birinci dərəcə əlilliyi olan şəxslərə fərdi nəzarətçi təyin ediləcək və onlar üçün test mərhələsinin davam etmə müddəti 60 dəqiqə artırılacaq. Sertifikatlaşdırmanın test mərhələsində azı 30 bal toplamış təhsil verənlər sertifikatlaşdırmanın müsahibə mərhələsinə buraxılacaqlar. Müsahibə mərhələsində hər bir təhsil verənə 30 dəqiqə vaxt ayrılır. Müsahibə mərhələsi maksimum 40 balla qiymətləndirilir. Sertifikatlaşdırmanın nəticələri ilə razılaşmayan təhsil verənlər məhkəməyə və ya nəticənin şəxsi kabinetinə göndərdiyi tarixdən 30 iş günü müddətində inzibati qaydada Nazirliyə şikayət edə bilərlər. Mədəniyyət Nazirliyi təhsil verənin şikayətinə onun iştirakı ilə baxacaq. Sertifikatlaşdırmadan keçmiş təhsil verənlərə sertifikat verilir. Sertifikatlaşdırmanın nəticələri elan olunduqdan sonra 5 iş günü müddətində hazırlanacaq.